Bakı şəhəri Sabunçu rayonu 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Yəqin ki, siz gündəlik həyatımızda ətrafımızda rast gəldiyimiz cisimlərin daim hərəkətdə olmasını müşahidə etmisiniz. Elə biz özümüz də bir yerdə dayanmır, harasa gedirik. Bəzən tələsir, bəzən asta hərəkət edərək ətrafımızda olan gözəllikləri müşahidə edirik. Bəzən də lazım olan məntəqəyə tez çatmaq üçün nəqliyyat vasitələrindən istifadə edirik. Diqqət etsək görərik ki, hərəkətdə olan cisimlərin bir qismi daha cəld, məsələn, kosmik raket kimi, digər qismi isə çox asta, məsələn, ilbiz kimi hərəkət edir. Bəs görəsən necə olur ki, ilbiz bir dəqiqə ərzində bir neçə santimetr yol qət etdiyi halda, onun yanından ötən avtomobil həmin vaxt ərzində bir neçə metr yol getmiş olur. Necə olur ki, eyni məsafəni qət edən şagird, velosipedçi və maşın məktəbə müxtəlif vaxtlarda çatırlar? Bəs görəsən buna səbəb nədir? Yəqin ki, siz gündəlik həyatımızda sürət anlayışını tez-tez eşitmiş və hətta tətbiq etmişsiniz. Cisimlərin lazım olan məsafəni nə qədər tez qət etməsi, bu məsafəyə nə qədər zaman sərf etməsi məhz onun sürətindən asılıdır. Bugünkü dərsimizin mövzusu da sürət, zaman və məsafə anlayışları onlar arasındakı əlaqə olacaqdır. İndiyə kimi siz ətrafda olan cisimlərin hərəkətini müşahidə edərək, onların sürəti, qət etdiyi məsafə və bu məsafəyə sərf etdiyi zaman haqqında təxmini fikir söyləyirdinizsə, bugün biz bu anlayışların riyazi üsulla həlli ilə tanış olacağıq. Sürət, zaman və məsafə arasında hansı əlaqə mövcuddur? Gəlin, baxacağımız bir neçə məsələnin həlli üzərində bu sualın cavabını araşdıraq. Velosipedçi 150 km yolu hər saatda eyni məsafə olmaqla 3 saata qət edir. 1 saata getdiyi yolu tapın. Baxdığımız məsələnin sxemindən də aydın olur ki, 1 saatda gedilən yolu tapmaq üçün 150-ni 3-ə bölmək lazımdır. Beləliklə, velosipedçi 1 saata 50 km yol qət etmişdir. Burada məsafə kilometr, zaman isə saat ölçü vahidi ilə göstərilmişdir. Belə halda deyirlər ki, velosipedçinin sürəti saatda 50 km-ə bərabərdir. Qısaca olaraq belə yazılır: 50 km saat. Elə isə gəlin bir daha nəzər yetirək. Sürət nədir? Sürət 1 saat, 1 dəqiqə, 1 saniyə ərzində gedilən yolu göstərir. Sürəti tapmaq üçün gedilən yolu zamana bölmək lazımdır. Sürətin ölçü vahidi zaman və məsafənin vahidlərinə uyğun olaraq saatda 1 km, dəqiqədə 1 km, dəqiqədə 1 metr, saniyədə 1 metr kimi göstərilir. Yəqin ki, bir çox nəqliyyat vasitələrində sürəti göstərən cihaza rast gəlmişsiniz. Bu cihaz spidometr adlanır. Dünyanın ən sürətli qaçan heyvanı bəbir, ən asta gedəni isə ilbiz hesab olunur. Sürəti dəqiqədə 100 metr olan idmançının 5 dəqiqədə getdiyi yolu tapın. Artıq qeyd etdik ki, sürət 1 saat, 1 dəqiqə, 1 saniyə və s. ərzində gedilən yolu göstərir. Baxdığımız məsələdən belə aydın olur ki, idmançı 1 dəqiqə ərzində 100 metr məsafə gedirsə, 5 dəqiqədə getdiyi məsafə 5×100 bərabərdir 500 metr olacaqdır. Buradan aydın oldu ki, gedilən yolu tapmaq üçün sürəti zamana vurmaq lazımdır. Növbəti bir məsələyə baxaq. Gəminin saatda 60 km sürətlə 300 km yola sərf etdiyi zamanı hesablayın. Sxemdən göründüyü kimi, əgər gəmi hər saatda 60 km məsafə qət edərsə, beləcə o 300 km məsafəni 5 saata qət etmiş olar.
yəni 300/60 bərabərdir 5 saat. Bir sözlə, zamanı tapmaq üçün gedilən yolu sürətə bölmək lazımdır. Beləliklə, bugünkü dərsimizdə biz cisimlərin hərəkəti zamanı bir-birindən asılı olan 3 anlayış sürət, zaman və məsafə ilə tanış olduq. Öyrəndik ki, sürəti tapmaq üçün gedilən yolu zamana bölmək, gedilən yolu tapmaq üçün sürəti zamana vurmaq, zamanı tapmaq üçün gedilən yolu sürətə bölmək lazımdır. Bununla da bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.